Heydər Əliyev prospektində tırların yolu bağlaması böyük səs-küyə səbəb oldu. Onların bu addımına səbəb dövlət avtomobil nəqliyyatı xidmətindən ölkədən çıxmaq üçün müvafiq icazələrin verilməməsi idi. Ərazidə çəkiliş apararkən şirkət rəsmilərindən biri ilə əlaqə saxladıq. Həmçinin Dövlət Avtomobil Nəqliyyatı Xidmətindən də məsələ ilə bağlı açıqlama verildi. Hər iki tərəfin məsələyə münasibəti belədir. Havalda doğrudur, maşınlar yüklüdür. Transit maşınlardır, Türkiyədən Belarusiya ölkəsinə gedirdi, yük taşıyırdı. Beynəlxalq yük taşımadır, sənəd, yəni ki, ölkənin tərkənəmək üçün sənəd lazımdır. Yalan maşınlarımız Rusiya tərəfdədir, Rusiyadan da bura gələ bilmək üçün sənəd yoxdur. Neçə vaxtı sürücülər də oradadır, neçə vaxtı sürücülər ödəniş deyirik, yəni orada bilirsiniz, soyuqdur, qardır. İcazə blanklarının daşıcılar arasında bölgüsü həyata keçirilir. Bölgünün nəticəsi Daşıcılar Assosiasiyasının saytında dərc olunur və bölgüdə daşıcılara uyğun sayda bölgünün sayından asılı olaraq daşıcılar icazə blanklarını Dövlət Avtomobil Nəqliyyat Xidmətindən götürürlər. Bütün daşıcılar, beynəlxalq yükdaşıma fəaliyyəti göstərən daşıcılar bu şəffaf yeni mexanizmi ilə razıdırlar. Çünki onların real tələbatlarına uyğun sayda icazə blankları onlara verilir və onlar öz icazə blanklarını Dövlət Avtomobil Nəqliyyat Xidmətinə yaxınlaşaraq götürürlər. Lakin bir daşıyıcı Rəmiş Cəfərov bu bölgü ilə razılaşmayaraq özünə əlavə imtiyaz tələb edərək bölgüdən kənar şəkildə ona icazə blanklarının verilməsini tələb edir. Məktublar vasitəsilə müraciət edərik. Yumuşunas da yaxınlaşdı. Biz özümüz də yaxınlaşdı. Yəni dəfələrlə müraciət edirik ki, bunun həllini zəhmət olmasa həll edin. Ödəniş də göndərdik. Çək də var bizdə ödəniş çəkləri. Bəxtini hadisa bir 6000-ə yaxın pul ödəmişik həmin dövrələr almaqdan ötürü. Amma ortalıqda deyirlər ki, yox, filan nə qədər nəqd ödənilməlidir. Yaxşı, mən bunu nəqd ödədim, sabah vergi yaxmandan soruşmayacaq ki, bu nəyin ödənişidir, mən nə deməliyəm? Ona məxsus yük avtonəqliyyat vasitəsinin bu il ona icazə vərəqi, icazə blankı ayrılmadığı halda o yük avtonəqliyyat vasitəsinin xarici ölkədə hansı əsasda yüklənməsini təsdiq edən sənədlərin təqdim etməsi və digər tələb olunan sənədlərin təqdim etməsi barədə sorğu verilməsinə baxmayaraq, o öz qanunsuz hərəkətlərini digər qeyri-qanuni yollarla, təhdidlə istədiyi sayda icazə blanklarını əldə etməyə çalışmışdır. Rüşvət formasında da hamısı götürülür, sənədlər hamısı nəqd verilir. Yəni, 20 dolları bir sənədi, məsəl üçün, verilir 200 dolları. Bu iddia tamamilə əsasızdır. Qeyd edim ki, bayaqları qeyd etdiyim kimi, 2021-ci ilin iyun ayından artıq yeni mexanizmi tətbiq olunub. Hər bir daşıyıcı istədiyi qədər deyil, yalnız onun real tələbatına uyğun olaraq icazə blankları ilə təmin olunur. Burada da əsas məqsəd, bu beynəlxalq yük daşımaları bazarına iştirak edən bizim daşıyıcıların maraqlarını qorumaqdır. Yəni, birinə, sadə dildə desə, birinə az və yaxud birinə çox düşməz. Onların real tələblərini qarşılamaq üçün real tələblərin bazar payları müəyyən edilir və ona uyğun olaraq onlara icazə blankları təqdim edilir. Qeyd edək ki, faktla bağlı cinayət işi açılıb və araşdırma aparılır.